Azərbaycan professional rapinin banisi Anar Nağlıbaz vəfat edib. Show TV-nin məlumatına görə bu barədə rapçinin yaxınları məlumat veriblər. Anar Nağlıbazın anası Şərqiyə Cəbiyeva oğlunun ölümünü təsdiqləyib. Ailə üzvləri bildiriblər ki, reperin ölümünə uzun müddətdir çəkdiyi stres səbəb olub. Anar Nağlıbaz 1974-cü il mart ayının 28-də Füzuli şəhəri Horadiz qəsəbəsində dünyaya gəlib. 1988-ci ildən repə maraq göstərməyə başlayıb. Сиди как мышь, имей душок, или делай, то не делай, скинь страх, еще катер, мешок баксов, марихуанчик, мешок, бокал шампан, засос, курит, тёлка, молчок, летим на самолете, ковре, катер, спешит, шампан, теплит, тёлка, трепит, травка, смеши, кому чей кайф, у всех свой лайф, тот же впереди, и хрен докажет, кто кому что не... 1990-cı ildə ilk dəfə Horadizdə Beynəlxalq Gənc Mətbuatçılar Festivalında bivəfa repini ifa edib. 1991-ci ildə Aysel Miniatur Teatr Studiyası yaradıb. 1992-ci ildə canlı klip şou rap bəstəsini geniş ictimaiyyətə təqdim edib. 1993-cü ildə Narkodünya mahnısı ilə şöhrət qazanıb. 1990-1992-ci illərdə Kirpi jurnalının, 1993-95-ci illərdə Naxçıvan qəzetinin müxbiri olub. Böyük səhnəyə 1993-cü ilin fevralın 28-də canlı klip teatrının müşahidəti ilə Azərbaycan Dövlət Sirkində çıxıb. 1990-cı ildə ilk albomu Işıq Üzü görüb. Allah rəhmət eləsin. Orxan Şirinli, Show TV. Сожжет, не прощаем, кто обижает, кто нам лжет, кто нам лжет. На моем иждивении... Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.